təcili yardım gəlmək istəyir. Gedə bilmirlər. Yəni, burada mən sizə deyim, qabaqdakı sürücülərdən çox təcili yardım avtomobilin sürücüsünün qeyri-peşəkarlığı var. Çünki o sol zolaqla gedməli deyil, o ortanı götürməlidir ki, hələ biraz sağa çəkə biləndə o rahat ortayla gedə bilir. Amma adam götürür, mən sol zolağı kesə də bilmir düzəməli. Yəni, belə yerdə özü sürücülərin baxıram ki, əksəriyyəti hamı çox olur. Əksəriyyəti yol vermək istəyir, amma biraz indi bəzi ağıllar var, 2 zolaqdan 3 zolaq düzəldəyib, ona görə də alınmır. Amma belə olmalı deyil, bu 2 zolağın ortasını götürüb getməlidir.